Bilirsiniz, Ermənistan İran münasibətləri çox şaxəli və çox dərin əsaslara malikdir. Ona görə də burada düşünürəm ki, müzakirə olan məsələlər çox fərqli səpkilərdə ola bilər. Yəni bunlardan biri Ermənistan İran münasibətləridir, digəri Qarabağ məsələsidir, üçüncü ayaq yəqin ki İran Azərbaycan münasibətləridir, dördüncü Zəngəzur məsələsidir və eyni zamanda tamamilə deyək ki Azərbaycana çox da yaxından aid olmayan məsələlər də ola bilər. Məsələn, bu barədə düşünürəm ki, daha əvvəllər bir dəfə də danışmışdım. İran üçün Ermənistan həm də arada bir böyük səfirlik rolu oynayır. Amerika Birləşmiş Ştatlarının dünyada ikinci ən çox əməkdaşı olan səfirlik məhz İrəvanda yerləşir. Çox qəribə təsadüfdür ki, birinci də İraqda yerləşirdi və bu hər iki ölkə İranın ətrafındadır. Və vaxtaşı olaraq siz yəni ki, müşahidə edirsiniz, Amerika Birləşmiş Ştatlarının Mərkəzi Kəşfiyyat İdarəsi rəhbər səfirimizə 3 dəfə və yaxud da daha çox elə bu yaxınlarda İrəvana gəlib. Britaniya Kəşfiyyatının rəhbəri də gəlib. Yəni bu şəxslər əslində İrəvanda hansısa yüksək rütbəli şəxslə görüşmək üçün çox yüksək kalibrli şəxslərdir. Yəni şübhə ki, Paşinyanın özü ilə də normalda o şəxslə gəlib görüşməzlər. Normalda Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin hansısa müşavirin köməkçisi gəlib danışıqlar aparır Ermənistan rəhbərlə. Onların böyük ehtimal şəxsən gəlmələrinin səbəbi Ermənistanın bəziləri dediyi kimi artan coğrafi mövqe və Rusiya ilə bağlantılı deyil və yaxud Azərbaycanlar. Birbaşa İranla bağlıdır. Çünki İrana qərb bir neçə istiqamətdə mesaj ötürür və bu mesaj ondan ibarətdir ki, Rusiyanın lagerini tərk eləsin, qərblə anlaşmaya geçsin və bunun qarşılığında İranın deyək ki, olan embargolar, maliyyə sanksiyaları, deyək ki, bank hesablarına doldurma və s. götürülə bilər. İrana belə deyək, separatçı sülh təklif edirlər. Necə ki, 1-ci və 2-ci Dünya müharibəsində İtaliyaya təklif eləmişdilər. Və burada Paşinyan qərbin agenti rolunda və ya qərbin səfir rolunda çıxış edir. Böyük ehtimal bu səfərlərin bu qədər İranla intensiv olmasının bir səbəbi də odur və siz fikir verirsinizsə, necə ki Brüssel və yaxud Vaşinqton görüşlərindən əvvəl Ermənistan rəhbərliyi və Xarici İşlər Nazirliyi Moskvaya çağırılıb, deyək ki, o görüşlərlə bağlı həm təlimatlandırılıb, həm də ki, ola bilsin, müəyyən təzyiqə məruz qalırsa, hər dəfə İran səfərindən əvvəl və ya sonra da yenə Rusiya tərəfindən oxşar təzyiqlərə məruz qalır. Çünki Rusiya da aşağı yuxarı bütün bunları təxmin edir və yaxud kəşfiyyat məlumatlarına sahibdir və Rusiya da buna görə də Paşinyanın həm də bu mövqeyinə görə belə deyək, onun üzərində bir təzyiq qurur. Paşinyanla aralarında bir fikir ayrılığı var. Bu məsələnin ümumiyyətlə İran-Ermənistan əlaqələrinin intensivliyi ilə bağlı deyək tərəfidir. Digər tərəfi sırf Azərbaycana qarşı Azərbaycanla bağlı mövqeyisi ondan ibarətdir ki, biz İran tərəfinin bir də belə deyək, ikili siyasət yeritdiyinin, Azərbaycana qarşı səmimi olmadığının, Azərbaycana qarşı təxribatçı və düşmən mövqeyində israrla durduğunu şahid olduq. Bunu nə ilə biz görürük? Deyək ki, əslində Xarici İşlər Nazirliyinin və yaxud İranda fərqli bir şəxsin açıqlamasından daha çox məhz Ələkbər vilayətinin açıqlaması əhəmiyyət daşıyır. Çünki o birbaşa rəhbərin iradəsini, deyək ki, ali rəhbərin iradəsini ifadə eləyir. Və İranda deyək ki, Xarici İşlər Naziri və yaxud digər prezidentə bağlı şəxslər deyək, hökumətə bağlı şəxslər çox da əhəmiyyətli şəxslər sayılmır. Çünki İranda prezident strukturunu daha yoxdur və rəhbərin özü dayanır. Və açıq şəkildə rəhbərin bu fikrini ifadə edən şəxs hansı ki, bir müddət öncə İran-Azərbaycan münasibətləri dalana dirənəndə, həddən çox ziddiyyətli forma alanda çıxış eləmişdi ki, yox, İran hakimiyyətini də hətta tənqid eləmişdi ki, bizim də səhvlərimiz olub. Ancaq Azərbaycan və İran xalqı qardaşdır, hətta eyni xalqdır, fərqli pasport daşıyırıq, mədəni deyək ki, birliyimiz, tarixi bağımız, Nizaminin şeirləri və s. Xatırlısı belə bir Ələkbər vilayəti yumuşalma ilə bağlı belə bir açıq məktub göndərmişdi Azərbaycan əhalisinə. Və tək deyək ki, şimaldakı Azərbaycan, eyni zamanda mən düşünürəm məktub cənubdakı, İrandakı Azərbaycana aid idi ki, yəni oradakı əhaliyə də göstərsin ki, biz nə qədər birimizə yaxınlıq, ortaq tariximiz var. Ancaq o çıxışla bu çıxış heç cür uyğunlaşdırma mümkün deyil. Yəni bu nə deməkdir? Azərbaycan dövlət dəfələrlə ifadə edib, ən yüksək səviyyədə bizim Ermənistan deyək ki, BMT çərçivəsində tanınmış sərhədləri ilə bağlı heç bir planımız yoxdur. Bizim Zəngəzurla bağlı deyək ki, hər hansı bir ilhaq planımız və ya addımımız yoxdur. Biz deyək ki, hətta orada hər hansı deyək ki, bir zolağı da nəzarət ələ keçirmək. Biz sadəcə sülh bəyanatının, Paşinyanın da imzaladığı, Putin də imzaladığı sülh bəyanatında açıq şəkildə yazılıb ki, maneəsiz Azərbaycan tərəfində hərəkət təmin edilməlidir. Və bizə, bizə verilən bu hüququ istəyirik. Və hətta bunun qarşılığında müəyyən deyək ki, fərqli güzəşlər diləmək razılıq, deyək ki, biz bəlkə o yolun çəkilməsindən hətta texniki və yaxud maliyyə olaraq yardım edə bilərik və Azərbaycan tərəfindən artıq bizi yekunlaşdırmışıq.
Karşı tərəfin isə bununla bağlı iddiası nədir? Açıq şəkildə yox, Azərbaycan həmin ərazini ilhaq eləyəcək, yox biz sərhədimizi itiririk, yox biz nəqliyyatımızı itiririk, yox biz yolumuzu itiririk. Hətta bununla bağlı gətirib qafanda bir, bəli. Hətta gətirib bununla bağlı xatırlısı qafanda bir, bilmem, tövlədə tövlə bənzər bir yerdə bir konsulluq açmışdılar və s. ki Azərbaycana qarşı bir müharibə səbəbi yaransın. Sabah Azərbaycan deyək ki ordusu hansı deyək bir neçə kilometr irəliləyərsə ya İranın oradakı konsulluğuna hansısa şəkildə müdaxilə olub deyə Azərbaycana qarşı bu insanlar siz düşünün ki müharibə səbəbi yaratmağa çalışırlar və Azərbaycandan daha sonra Xarici İşlər Naziri gəlib ölkə başçısı ilə görüşür deyir ki yox biz sülh istəyirik biz əmin-amanlıq istəyirik və bu tərəfdə səfirliyimizdə terror aktı olur bu tərəfdə deyir ki bu bizə hadisələr olur konsulluq və s. bunun üzərinə keçmişik daha 3 gün əvvəl Xarici İşlər Naziri gəlib sülhdən danışır və indi Ələkbər vilayətə bu cür açıqlama verir. Və daha maraqlı isə bu İranla sərhədin əhəmiyyətini yüksəltmək üçün istifadə edilən tezisdir. Nədir? Bəs biz Şimali Qafqaza, Rusiyaya, Qərbə çıxışlar edirik. Yaxşı, Azərbaycan düz İran astarasından Avropaya qədər, Polşaya qədər, Finlandiyaya qədər, deyək ki, Çexiyaya qədər dəmir yolu şəbəkəsi var. Azərbaycan ərazisində birləşmiş, yəni Sovet dövründən qalma, yəni İran ərazisindən başlayıb, deyək ki, Cənubi Azərbaycanın İran astarasından düz Avropaya qədər dəmir yolu xətti var, mövcud hal-hazırda. Bu hazır dəmir yolu və avtomobil yolu niyə istifadə olunmur? Dəniz yolu niyə istifadə olunmur? Dəfələrlə Azərbaycan baxmayaraq ki, Qərb-Şərq istiqamətində, Orta Dəhliz istiqamətində biz əsas deyək ki, vurğunu o istiqamətə yönəltmişik, amma Azərbaycan özü təklif edib ki, gəlin Rəşiddən o İran astarasına qədər kiçik ərazini siz tikin, biz birbaşa Fars körfəzindən çıxış əldə eləyək. Deyimlər ki, bizim vəsaitimiz yoxdur. Azərbaycan tərəfi onlara hətta kredit təklif edib. Necə ki, Gürcüstana, Bakı-Tbilisi-də. Onu yerinə yetirməyiblər. Amma heç bir halda dəmir yolu əlaqəsi üçün yaranmayan o Zəngəzurdakı 40-50 kilometrli ərazi, normal avtomobil yolu üçün yaranmayan əraziyə görə ki, biz Rusiya ilə Şimali Qafqazla. Sən əgər Azərbaycan həqiqətən baxışın müsbətdirsə, qardaş, nə bilim, dost, qonşu, hətta eyni millət kimi görürsənsə, elə sən maraqlı olmasan ki, Azərbaycan ərazisindən sənə Rusiyaya birbaş mövcud dəmir yolu sistemin var, mövcud avtomobil yolun var, mövcud dəniz yolu və limanların var, elə istifadə elə də. Amma sən Azərbaycanı qarşı müharibə təhlükəsi hətta yaradacaq dərəcədə sərhədlərində hərbi təlim mərkəzi çıxsan, Araslan keçirsən, gəlib Azərbaycan qarşı müharibə səbəb əldə eləmək üçün konsulluq açırsan, nəyə görə hansı sərhəd ki, orada nə vaxtsa Avropa İttifaqı, İranı çözür, vəsaitlər yoxdur, nə vaxtsa Avropa İttifaqı milyardlarla vur, vəsait qoysa, bəlkə sən orada nə vaxtsa yol əldə elədin. Və daha sonra da Azərbaycana qarşı səmimiyyətdən, dostluqdan, qardaşlıqdan danışırlar bu şəxslər.